Salam əziz uşaqlar, mən Günel Məmmədova. Bu gün e, Namazovun demək, qiymətləndirmə, riyaziyyatdan qiymətləndirmə tapşırıqları kitabından test 21-dir. Misal 1-lə başlayırıq. Ən böyük rəqəmli cüt ədəddən ən böyük rəqəmli cüt ədəd hansıdır uşaqlar? Ən böyük rəqəmli cüt ədədimiz 98-dir. 12-nin 3 qatını çıxsaq. 12-nin 3 qatı nə deməkdir? Yəni 12-ni vurmalıyıq 3-ə. 12-ni vurmalıyıq 3-ə və ya xodda 12 e, yəni 12 3 dəfə 12-ni toplamalıyıq. Yəni sizə necə rahatdır. 2 dənə üçün 6, 3 dənə 1-in 3. 36. Demək 98-dən çıxmalıyıq 36-sını. 8-dən 6 çıxanda 2, 9-dan 3 çıxanda 6. Cavabım 62, C variantı. Sonra ikinci tapşırıq. Həm onluqlar, həm də təkliklər mərtəbəsi 7 olan həm onluğu, həm təkliyə 7 olan iki rəqəmli ədədi 42 vahid azaltsaq 7-dən 2 çıxacam 5, 7-dən 4 çıxacam 3, yəni 35. Demək, fərqi nə olar? 35. Tapdıq. B. Sonra 3-cü tapşırığa baxıram. Hansı fərq 32-dən kiçikdir? Hamsını hesablamalıyıq. A variantını hesablayıram. Üstdən 1 çıxanda 2, 7-dən 4 çıxanda 3. 32-yə bərabərdir. Demək bu variant deyil. 6-dan 2 çıxıram 4, 8-dən 5 çıxıram 3. 34. 32-dən böyükdür, deyə sayılmır. C bəndində 3-dən 2 çıxıram 1, 7-dən 4 çıxıram 3. 31, 32-dən kiçikdir, deyə doğru cavab olur. Sonra 4-cü tapşırığa baxım. 64-dən Bir ədədi çıxdıqda fərqdə bax 64-dən neçəsə çıxılır bilmirəm nə. Fərqdə indi fərqi tapıram. 24-dən 11 vahid kiçik ədəd alınar. 24-dən 11 vahid kiçik ədəd hansıdır? Demək, 4-dən 1 çıxanda 3, 2-dən 1 çıxanda 1. 13-dür. Aha. Sonra 64-dən hansı ədəd çıxılmışdır? Sonra burada x-i tapmaq üçün nə edirik? 64-dən çıxırıq 13-ü. X də bərabər olur 4-dən 3 çıxanda 1, 6-dan 1 çıxanda 5. Demək cavabımız olur A variantı 51. Keçirik demək 5-ci tapşırığa. 5-ci tapşırığı oxuyum. Səmra 75 səhifəlik kitabın 1-ci gün 31 səhifəsini, 2-ci gün bundan 23 səhifə 2-ci e, gün isə 23 səhifəsini oxudu. 23 30-nin üzərinə 23 qədər, 3-ün üzərinə 1-dən 4, 2-nin üzərinə 3-kənli 5, 54. Sonra uşaqlar biz 75 səhifə deildi cəmi. 75-dən çıxırıq bu. Bir dəqiqə. 75-dən çıxırıq bu 54-ü. 5-dən 4 çıxanda 1, 7-dən 5, 5 çıxanda 2. 21 səhifəsi hələ oxunmamış qalır A variantı. 6-cı tapşırığa baxıram. <coughs> Verilmiş misalda A və B-nin yerinə hansı rəqəmlər olmalıdır? Baxaq. A3 + 4B = Çırdıq. = 97. İndi uşaqlar bunu tapmaq üçün baxın 3 üzə nde gələndə 7 deyilir, əlbəttə 4 gələndə. Yəni B bərabər olar 4-ə. İndi Gördüyünüz kimi, gəlim ki 9 eləsin. Əlbəttə 5 gələndə 9 edir. A5, e, demək B-də 4, B variantı düzgün cavabdır. 7-ci testə baxırıq. Demək 49 - dairə. Səhifəmi təmizləyəm. Aha, 49 - dairə. 49-dan çıxıblar bir dairəni, alıblar 11. 49 dairəni tapmaq üçün nə edəməliyəm? 49-dan çıxmalıyam bu 11-i. Dairə də bərabər olur. 9-dan 1 çıxanda 8, 4-dən 1 çıxanda 3. Yəni dairə 38-ə bərabər imiş. İndi e, demək 57-dən çıxıblar üçbucaq bərabər olub 36. İndi də üçbucağı tapmalıyam. Burada da üçbucağı tapmaq üçün 57-dən çıxmalıyam 36-nı üçbucaq da bərabər olur. 7-dən 6 çıxanda 1, 5-dən 3 çıxanda 2. 21-ə. İndi deyirlər dairədən üçbucağa çıx. Dairəm 38, üçbucağım 21. 8-dən 1 çıxanda 7, 3-dən 2 çıxanda 1. Cavabım 17, B variantı. Növbəti testə baxıram. 8. Ən böyük rəqəmli ədədlə hansı ədədin fərqi 5735 ədədinin fərqinə bərabər olar. Ən böyük rəqəmli ədədim 99-dur. Aha. Deyir ki, ə, ən böyük rəqəmli ədədlə hansı ədədin fərqi aha 5735-in fərqinə bərabər olar. 57-dən də 35 çıxıram. 7-dən 5 çıxanda 2, 5-dən 3 çıxanda 2. Yəni 22-yə bərabərdir. Burda da x-i tapmaq üçün 99-dan çıxmalıyam 22-sini x də bərabərdir 77. Keçirik 9-cu tapşırığa. Verilənlərə görə m-in ala biləcəyi qiymətlərin cəmini tapın. Demək uşaqlar, burada baxıram. m bərabərdir Bu çalışmanı görəndə bəzilərimiz deyirik ki, ay aman burada çoxlu m-lər var, mən heç nə başa düşmədim. Amma uşaqlar əslində çox sadədir. Baxın, m bərabərdir. Bizə aşağıda demək çalışmanın şərtində deyir ki, m-in alacağı qiymətləri tapın. Burada da biz bizə dəyişənlilik ifadə verib, böyük m bərabərdir 78 - kiçik m və 2 dənə də m-in qiymətləri. 1-ci m 68-dir, digər m 45-dir. Yəni nəyinə məliyəm? 1-ci demək 78-dən çıxmalıyam 1 M-ni, yəni 68-in qiymətini. 78-dən çıxılsın 68, o eliyəcək 10. Sonra da 2-ci M-nin qiymətini qoyacam. 78-dən çıxılsın 45. 8-dən 5 çıxacam 3, 7-dən 4 çıxacam 3. 33. Demək M-nin alacağı qiymət 33. Sonra da uşaqlar, bunların cəmini istədiy üçün onun üstünə gələrəm 33, o da eliyəcək 43. Bu qədər 33-dür. Növbəti çalışmaya da baxırıq, sonuncu çalışmamızdır. 69 - 31 = m. 69-dan çıxıram 31-ni. Demək, 8 altdən 3 38 alaram. Yəni bu olacaq m. Sonra 69-dan çıxıram mən 47-ni, n-ni e taparam, 47-sini. 9-dan 7 çıxanda 2 6-dan 4 çıxanda 2, 20-22. Bu də eləcək n. Sonra m-dən n-i çıxmalıyam. Yəni 38-dən 38-dən 22-sini çıxaram. Taparam cavabı. 8-dən 2 çıxanda 6. 3-dən 2 çıxanda 1. Cavabım eləyir 16. Uşaqlar, bu səhifəlikdə bu qədər. Növbəti səhifədə görüşərik. Hələlik